Ahares haber verici özünün Telegram kanalında Rusyalı hərbi ekspert Natsionalnaya Obarona jurnalının baş redaktoru Igor Karachenko qeyd edib ki, çox təəssüf ki, zamanında hakimiyyətə Sovet İttifaqının gənc siyasətçisi Heydər Əliyev deyil, Qarbaçov gəldi. Əgər həmin vaxt hakimiyyətə Heydər Əliyev gəlsəydi, SSRİ Çindən öndə olardı və Amerika Birləşmiş Ştatlarını isə tarixin bir kənarına atardı. Gerisi sarayı bu günlərdə açıqcasına mən erməniyəm deyən Macronun Putinlə telefon danışığı barədə məlumat yayıb. Məlumatda ən qısa müddətdə Minsk qrupu çərçivəsində Qarabağ münaqişəsinin həlli ilə bağlı konkret təşəbbüslər barədə razılığa gəlindiyi vurğulanır. Hansı ki bu bir cümlə xəbər 44 günlük müharibədə Azərbaycanın keçdiyi böyük yolu dağıtmağa, erməni revanşistlərini qızışdırmağa və regionda başlanmış kövrək sülh prosesini pozmağa xidmət edir. Bu fikirləri özünün Facebook hesabında Bakı Xəbər Media Qrupunun rəhbəri politoloq Aydın Quliyev yazıb. Trendin məlumatına görə Türkiyənin Milliyyətçi Hərəkat Partiyasının sədri Dövlət Bahçəli deyib ki, Amerika Birləşmiş Ştatları Prezidenti Joe Biden 1915-ci il hadisələri ilə bağlı açıqlaması ilə erməni diasporunun girovu olduğunu təsdiqlədi. Bahçeli həmçinin bildirib ki, Joe Biden bu açıqlaması ilə tarixi cinayət törədib. Amerikanın sabiq prezidenti Reagan'dan sonra açıq şəkildə soyqırım haqda danışan ilk prezident bu şəxs olub. Biden'in 24 aprel tarixli çıxışı tarixə qara bir ləkə kimi düşüb və Türkiyə ilə Amerika arasında münasibətlərə təhdid yaradıb. Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden'in aprelin 24-də 1915-ci il hadisələri ilə bağlı yaydığı qalmaqallı mesajında dırnaqarası soyqırım ifadəsinə yer verməsi gözlənildiyi kimi Ankara'dan daha çox Vaşinqtonun özü üçün ciddi problemlər yaradacaq. Xüsusən də iki ölkə arasında hərbi müstəvidə əlaqələrin daha da pisləşməsi Amerikanın yaxın şərqdə Türkiyənin dəstəyinə məhrum olması gözlənilir. Bu fonda Pentagon artıq ciddi şəkildə narahat olduğunu gizlətmir.